Salam millət, hər vaxtınız xeyir olsun, necəsiz? Avtomobilləriniz necədir? Ümid edirəm, yaxşısınız, avtomobilləriniz də yaxşıdır. Deməli, bu mövzunu çəkirəm həm sürücülərimiz, həm də ustalarımız üçün. Əsasən də bu mühərrik sökən ustalarımız üçün çəkirəm. Məlum məsələdir, əgər mühərrikin özündə faktiki nasazlıq varsa, o motorist onu göydə tutacaq ki, o mühərrik nasazdır. Amma elə vaxt olur da ki, mühərriklərimizi boş yerə sökürlər. Yəni, mən belə müştərilərim var, Orxan salam və yaxud da ki, Elman salam. Mühərrikləri boş yerə sökülən müştərilərim, yəni bunlar kruzlara aid deyil, sadəcə. Məsələn, Optima sürən olub, məsəl üçün, Kia Carens avtomobil mühərrik boş yerə sökülüb. Belə şeylər adamı bir balaca incidir. Ona görə də mən istəyirəm bir balaca bu mövzuya toxunum. Məsələ nədən ibarətdir? Məsələ cihazdan, avadanlıqdandır. Hal-hazırda mən sizə vakum metrdən danışmaq istəyirəm və vakum metrin göstəriciləri barəsində məlumat vermək istəyirəm. Çalışacağam ki, öz avtomobilimin üzərində vakum metr necə işləyir, onu göstərim. Heç olmasa bir göstəricisini göstərim. Həm elə mənim avtomobilimdə də vəziyyət necədir mühərrikin içində? Biz onu gözümüzlə şahid olaraq. Bildiyiniz kimi, avtomobil işləyəndə, əgər siz drosselin ağzını açmamışsınızsa, avtomobilin içində belə deyək, mühərrikin içində müəyyən vakum əmələ gəlir. Bu vakumun göstəriciləri vakum metrdə öz əksini tapıb. Vakum metr avtomobilin işlək vəziyyətində avtomobilin giriş kollektoruna hər hansı bir yerdən qoşulur və avtomobilin mühərrikinin vəziyyətini göstərir. Gördüyünüz kimi, vakum metrin üzərində bəzi göstəricilər vardır. Məsəl üçün, beləliklə, biz vakum metri avtomobilimizə qoşaraq, burada da normal vəziyyətidir, normal. Yəni, bir əsə hələ bu tərəfə də keçə bilər, buradan bura kimi normaldır. Bir əsə hələ bir dərəcə bucağa da ata bilər. Normal vəziyyətdir. Belə bir cihaz bizə avtomobilimizin mühərriki haqqında məlumat verir. Mühərrik necə işləyir, mühərrikin vəziyyəti nə yerdədir və mühərrik özünü işdə necə aparır. Ona görə də gəlin biz vakum metrimizi hal-hazırda mühərrikimizə qoşaq və avtomobilimizin işinə baxaq. Məsələn, mənim avtomobilimin üstündə test edəcəyik. Bizə giriş kollektorundan hər hansı bir dəlik lazımdır. Ona görə də biz, mən qərar verirəm ki, tormoz, belə deyək, vakumunu, tormoz qazanının vakumunu buradan ayırım və bura qoşulum. Çünki o bizə mühərrikin işində lazım deyil. İndi qoşulum vakum metrindən ora, çünki təkərlə bunu eləmək bir balaca çətin olacaq. Deyə bu ştüçərə qoşulacaq. Bu şlanq vasitəsi ilə. Bu şlanqın da ağzı məndə balaca olduğuna görə, yəqin ki, bura başqa bir şlanq qeydirərəm və vakum metrə qoşaram. Qoşun, davam edək, baxaq görək, göstərici nə göstərir. Deməli, vakum metrimizə yerləşdirdim. Gördüyünüz kimi, buradan öz şlanqını öz arxasına keçirtmişəm, ştuçerinə. Oradan da bir dənə beləncə bir şlanq keçirtmişəm ki, ora uyğun olsun. Düzdür, bir balaca boş keçdi. Ola bilər ki, bir balaca hava çəksin, amma yenə də çəkməz. Beləncə, kip vəziyyətdə keçirdirik. İndi isə mənim avtomobilimin göstəricilərinə baxacaq. Görək, maşın nə vəziyyətdə işləyir. Deməli, yenə də deyirəm sizə, yazılıb üstündə normal motor, late injection timing, bir də ki, leak valve timing. Ola bilər ki, hava çəkir və yaxud da ki, kompresiya filan.
İndi isə gedək avtomobili işə salaq və göstəricilərinə hamımız bir yerdə baxaq. Deməli, avtomobili işə saldım, motor işləyir gördüyünüz kimi və göstərici. Baxın, yerini tutmağa çalışır və salam. Necə deyərlər, dirəndi. Normal motor hissəsindədir. Mühərrik işləyir, hər şey qaydasındadır. Motoruma sözüm yoxdur. Hə, ola bilər ki, bir balaca alışma bucaqlarında nəsə ora-bura ola bilər. Niyə görə? Çünki mən sepi filan dəyişmişəm. Əllə quraşdırılan şeylərdir. Ola bilər ki, nəsə bir balaca cüz ora-bura, amma da bu mühərrikin işinə dəhşətli təsir eləmir, ümumiyyətlə təsir eləmir. Mühərrikimin nominalı da gördüyünüz kimi normal motor yerində dirənib qalıb. Hələ mən sizə demişdim ki, başlanğıcı da bir balaca bu tərəfə də keçə bilər bir dərəcədə, məndə keçmir, yəni normal motor yerindədir. Hələ bir balaca gözləsək, oksigen sensorunun göstəricilərinə əsasən mühərrik özünü belə deyək də, koordinasiya eləyəndən sonra, korreksiya eləyəndən sonra bu göstərici hələ bir balaca da ora-bura oynaya bilər. Yəni yuxarı və yaxud da aşağı. Deyib məndə normal tərəfə bir balaca çəkir. Və salam, yəni istədim sizə vakum metrin işini göstərim. Çalışaq ki, ustalarımızda alətlərimizin çoxu olsun və diaqnoz qoymaq istəyəndə, avtomobilin diaqnostikası barəsində qərar vermək istəyəndə belə alətlərdən istifadə eləmək lazımdır. Çünki siz bəzi avtomobillərdə dirsəkli valın sensorunun göstəricilərini skaneridə görmürsünüz. Düzdür, bəzi avtomobillər göstərir, bəzi avtomobillər göstərmir. Görsəniz belə, siz o nominalı dəqiq bilmirsiniz, ən azından belə bir vizual bir cihaz olsa qabağınızda, siz onun mühərrikin vəziyyətini qiymətləndirə bilərsiniz. Ən azından heç olmasa gözlə görə bilərsiniz ki, mühərrikin içində nə var, nə yox, bunun dəmiri salamatdırmı, salamat deyilmi, Porsche şaton mexanizmi nə yerdədir, qaçırmı, qaçmırmı, titrəməsi nədəndir, oynaması nədəndir. Ona görə İstədim belə bir şey göstərim. Nə bilim, diaqnostika prosesində mən çox şeylərdən istifadə edirəm. Məsəl üçün, belə bir rezistordan istifadə edirəm. Hər hansı bir alətin göstəricisini allatmaqdan ötürü. Məsələn, temperatur sensorunun göstəricisini allatmaqdan ötürü. Mən bununla çalışıram ki, belə deyək, maşının idarə etmə blokunu alladım. Hə, bir də başıma belə bir hadisə gəlib. Onu da sizə deyim, indi görəcəksiniz, gördüyünüz kimi dinamometri qaçar çıxartmışam, nəyə görə indi deyəcəm. Bir dəqiqə söndürüm. Deməli, dinamometri qaçarı nəyə görə çıxartmışam? Deməli, avtomobil gəlib, avtomobil titrəyir. Deyir, alışdırma şamlarını da təzə qoymuşam filan, orada oğlan bağladı. Tükancı. Tükancı bağladı. Mən də sürdüm elə, nə bilmi, pis işləyir də maşın. Mən də dedim, ə, yaxşı. Deməli, məndən xahiş elədi ki, bir dənə zəhmət olmasa, bax gör, o alışdırma şamların yaxşı sıxıb. Mən dedim, ə, yaxşı. Əlimlə baxdım, gördüm ki, yox, yaxşı sıxmayıb da, yəni şaybalarını əzməyib. Bildiyiniz kimi, alışdırma şamlarının boğazında kompresiya şaybası var. Bu dükanda satılan müddət ərzində bu bir balaca köpük vəziyyətində olur, yəni gombul olur. Siz bunu sıxanda bu belə əzilir və nə olur? Belə kağız vəziyyətinə dönür. Baxdım ki, heç kompresiya şaybaları əzilməyib bu alışdırma şamlarının. Mən də dedim ki, bunları sıxım da. Amma nə yaxşı ki, nə yaxşı ki. Yiyəsi mənə dedi, mən elə özüm də açanda birinci gördüm ki, onlar orijinal şamlar deyil də. Götürdüm dinamometri qaçarına, qoşdum nəyəsə dinamometri qaçarına sıxmaq istədim, alışdırma şamı qırıldı. Oğlan dedi ki, mən sənə başa düşürəm, bu sənə problemin deyil. Yəni, mən gördüm, sən göstəricini qurmuşsan, sıxmaq istəyirsən, heç çaqqıldamamış qırıldı. Götürdüm maşının getdi, daha indi bilməyəm sonra nə olacaq. Yəni, onu demək istəyirəm ki, alışdırma şamlarını
Mütləq arjını almaq lazımdır. Sıxanda belə, yəni qırılır, blokun içində qalır. Sonra siz nə edəməlisiniz? Ya tokar axtarmalısınız, ya da avratlı rezba olan belə başlıqlar olur. Onlardan tapmalısınız ki, o yivləri dala fırladıb açasınız. Yəni, o da çətin məsələdir. Hər sexdə yoxdur. Hər motoristdə. Demək olar, motoristlərin çoxunda var, amma o da yəni, açmaqdan ötürü xeylaq pul istəyəcək. Belə, nəysə, vakuummetrin işindən danışdım sizə. Öz avtomobilimin üstündə nümunə göstərdim. Siz də, cənab ustalar, istifadə edə bilərsiniz. Demək olar ki, bütün göstəricilərin dedim, necə olur, siz hansı göstəricidə nə görəndə avtomobilin işini necə qiymətləndirə bilərsiniz. Əgər burada, məsəl üçün, göstərici gəlib buralarda dayansaydı, birbaşa siz avtomobilin kompresiyasını yoxlayırsınız, kompresiyasından sonra şey yoxlayırsınız, nədir, hava çəkir, hava çəkmir, hardan çəkir, necə çəkir, hamısını bir-bir yoxlayırsınız. Yəqin ki, tüstü generatorunuz var, yoxdursa, əllə düzəldə bilərsiniz, necə düzəltmək lazımdır, kanalda göstərmişəm. Like-larınızı gözləyirəm, yolda qalmayın kişilər.